Ver mənim tuneli. Hey bas. Qapsın bağla görüm bunu. Bağlanmıram. Təqi. Eyvaz ört görüm o darvazanı. Yaxşı da yoxma. Otaqları. Təsəvvür elə. Tuneldə otaqları. Otaq. Görün bu oğraş ermənilər burada nələr qayıb. Təsəvvür elə buradan üzə çıxırsan. Yerkəndən yuxarı. Buranın ikinci mərtəbəsidir. Mərtəbəsi kişilər. Təsəvvür elə, ikinci mərtəbədə otaqlar. Ver mənim tuneli. Hey bas, qapsın bağla görün bunu. Təqi. Eyvaz ört görüm o darvazanı. Yaxşı da yoxma. Otaqları. Təsəvvür elə. Tuneldə otaqları. Otaq. Görün bu oğraş ermənilər burada nələr qayıb. Təsəvvür elə buradan üzə çıxırsan. Yerkəndən yuxarı. Buranın ikinci mərtəbəsidir. Mərtəbəsi kişilər. Təsəvvür elə, ikinci mərtəbədə otaqlar.